Şeyde bir nümayəndəli bir şey qabaqda olub, şofer qabaqda olub. Kimdir o? Sirajdır o. Sirajdır, ay Allah. Ay Allah. Normal yetişmək istəmirik. Çəkirəm, amma kadrları çəkirəm. Sirajdır. Biz indi özümüz götürməyik. Tikədi. Tər keçir ora. Sil. Rəsmə verib də mənə. İki nəfər qabaqdakiləri biz qarda salıq, hamı dala gəlir. Rəsmə baxım oldu. Tamam. Göstərəmizdən bir dənə gətir. Yaş qoq hərəkət gəl. Kimdir o? Sirajdır o. Sirajdır, ay Allah. Ay Allah. Normal yetişmək istəmirik. Çəkirəm, amma kadrları çəkirəm. Sirajdır. Biz indi özümüz götürməyik. Tikədi. Tər keçir ora. Sil. Rəsmə verib də mənə. İki nəfər qabaqdakiləri biz qarda salıq, hamı dala gəlir. Rəsmə baxım oldu. Tamam. Göstərəmizdən bir dənə gətir. Yaş qoq hərəkət gəl.